Səndə necədir vəziyyət bu? Yəni, öyrəşmiş insanlarıq da biz, gəl indi qəbul eləyək. Sənət camiyasının insanı ayda bir 10 kostüm alır, 5 kostüm alır, shoppingləri, bunun bahalı make-upları, saçı, başı, bunların hamısını təbii ki etmirik, amma vərdişlər də var. Bunlardan necə öhdəsindən gəldin bu? Artıq alışmışsan təbii ki, bilirəm. Yani. Hər halda, hər halda. Yəni bugünkü görürsüz makyajımı, belə saçma hamısını sadə şəkildə özüm eləmişəm. Özün eləmişəm. Hə, yəni hər yer bağlı olduğuna görə. Bilirsiniz, həm də ki bağlı söhbəti də deyil, yəni biraz insan da ehtiyat eləyir. Təbii ki bağlıdır, birincisi müraciət etmirik. İkincisi də ki necə müraciət edək? Yəni düzdür, yəni hara gedirik ki müraciət eləyək? Hə, hara gedirik ki? Düzdür, sizin efirinizə gəlmişik, tamaşaçılarla görüşə çağırmışsınız bizi. Bu da böyük bir şeydir, amma ya belə də pis deyilik yəni. Özümüz də bacarırıq, yəni özümüz bacardığımızı da eləyirik. Belə. Xanımlarda daha da çətin olur bu vaxt. Yəni bu salon filan, saç, makyaj. Çox çətindir.